Daşkəsəndə isə ana öz övladlarına xəsarət yetirib. Rayon sakini Saday Əlirzayev Daşkəsən rayon polis şöbəsinə müraciət edərək qızı Elvira Pavlovanın az yaşlı övladları 9 yaşlı Hüseyn və 7 yaşlı Əmirxanı döydüyünü deyib. Araşdırmalar zamanı onun az yaşlı övladlarına qaz sobasında qızdırılmış bıçaqla xəsarətlər yetirdiyi məlum olub. Faktla bağlı araşdırma aparılır.